5-ci sinif dərsliyinə səhifə 209, deməli 14-cü tapşırığa baxırıq. 14-cü tapşırıqda qrafik verilmişdir. Bəzi suallarda biraz çətinliyimiz yarana bilər ki, siz onu çətinlik çəkərsiniz izahını başa düşməkdə. Çünki mən qrafiki burada çəkib üzərinə izah apara bilmirəm. Ona görə də izahlarında çətinlik çəkmiş ola bilərsiniz. Sadəcə olaraq bunun daha yaxşı başa düşmək üçün siz kitabınızı səhifə 209-u açıb 13-cü tapşırığın üzərində verilmiş qrafikə baxın. İndi isə tapşırıq oxuyaq. Biz sürət dedikdə avtomobillərin bərabər sürətlə hərəkət etdiyini nəzərdə tuturuq. Reallıqda isə avtomobillər dəyişən sürətlə hərəkət edirlər. Avtomobildə sürətin dəyişməsini qeyd edən cihaz aşağıdakı kimi qrafik çəkmişdir. Qrafikə görə suallara cavab verin. Birinci suala baxırıq. Bu avtomobil nə qədər məsafə qət etmişdir? Buna baxmaq üçün görək ki, qırmızı xətti 0 kilometrdə başlanır və 150 kilometrdə dayanır. Yəni, şaqili ox üzərində qeyd olunubdur. Onun qarşısında məsafə kilometr. Yəni, bu hissədə göstərib 0-dan 150-yə qədər hərəkət deməli, istiqamət olmuşdur, hərəkət etmişdir. Yəni, bu 150 kilometr yol getmişdir. İkinci sual. Avtomobil neçə saat hərəkətdə olmuşdur? Yəni 10:00-dan 11:00-a qədər, 11:00-dan 12:00-a və 13:00-a qədər. Yəni cəmi 3 saat hərəkətdə olmuşdur. Üçüncü suala baxaq. Avtomobilin orta sürəti neçə kilometrdir? Bunu tapmaq üçün sürəti tapmaq üçün gedilən yolu zamana bölmək lazımdır. Yəni S bərabərdir V vur D. Gedilən yol zamanla sürətin hasil edilsə, buradan sürəti tapanda gedilən yolu bölərik T-yə, zamana. Bu S-i L-lə də işarə edirlər. Bəzən L bərabərdir V-də. Bu şəkildə də yazmaq olur. L bərabərdir L böl T. Yəni, hər iki üsulunda yəni, fərq etməz. Buna görə də qiymətlərini yerinə qoyub yazarıq. Sürəti tapmaq üçün gedilən yolumuz 150 kilometrdir. Zamanımız isə 3 saatdir. Ona görə 150-ni 3-ə bölərik. Alınacaq 50 kilometr bölünmüş saat. Yəni, bu şəkildə bu həll etmək lazımdır. Dördüncü suala baxırıq. Avtomobil saat 12:00-a kimi nə qədər məsafə qət etmişdir? Diqqət etirsək, 12:00-a qədər 12:00-u göstərən mavi xəttlə qırmızı xəttin üst-üstə düşdüyü hissədə təxminən görərik ki, 85 kilometrə uyğun gələcəkdir. Yəni, 80 ilə 90 kilometrin arasında olacaqdır. Bunu haradan bilirik? Gördüyünüz kimi, 0 ilə 50, 50 ilə 100, 100 ilə 150 arasında 5 bölgülərdən ibarətdir. 5 bölgü, o deməkdir ki, hər bir kvadrat 10 kilometr məsafəni göstərir təxminən. Və buna uyğun da hesablasaq, bu 85 kilometrə uyğun gələcəkdir. 5-ci suala baxırıq. Sürücü saat neçədə hərəkətə fasilə vermişdir? Hərəkətə fasilə verilən o deməkdir ki, şaqili xətt, üfüqi xəttdə paralel olacaqdır. Harada ki, qırmızı avtomobilin hərəkət xətti, qırmızı xəttlə işarə olunan xətt zaman göstərən, yəni üfüqi xəttdə paraleldir. Həmin hissə demək ki, avtomobil hərəkətə fasilə vermişdir. Buna uyğun gələn isə saat 11:00 ilə 12:00 saat arasında olubdur. Yəni, bu 11 ilə 12 arasında olubdur. Bunu dəqiqləşdirmək üçün üfüqi xəttə də hər bir bölgü 5 hissəyə bölünmüşdür. Hər bir saat 5 hissəyə bölündüyü üçün 1 saat 60 dəqiqədə, onu da 5-ə böləndə alınacaq 12 dəqiqə. Demək ki, burada hər bölgü 12 dəqiqəyə uyğundur. Bu xətt isə ikinci bölgüdə başlayıb, yəni paralel xətt ikinci bölgüdə başlayıb, dördüncü bölgüdə dayanıb. İkinci bölgüyə qədər 12 dəqiqə artıraraq davam edərik. Yəni 11:00, 12 dəqiqə artıraraq 2 xətt olduğu üçün 2 dəfə artıraraq. Yəni üzərinə gələrik 24 dəqiqə. Buradan da anlar təxminən 11:24-də, yəni 11:24-də artıq hərəkətə fasilə verib, yenidən hərəkətə başladığı saat isə bu iki bölgüdə dayanıbdır, yenə də yəni 24 dəqiqə dayanıb, hər bölgü 12 dəqiqə olduğunu bildik ki, 2 dəqiqə 12, yəni 24 dəqiqə fasilə verib, yenidən hərəkətə başlayıb. Yəni, bunun üzərinə yenidən 24 dəqiqə gəlsək, alaraq ki, 11,
Yəni dəqiqə ilə dəqiqəni toplayarıq 48. Yəni dəqiqliklə qeyd etsək 11:24-dən 11:48-ə qədər fasilə vermişdir. Ümumi saatları nəzərə alsaq, ümumi hansı saat intervalında 11:00-dan 12:00 saat intervalında fasilə vermişdir. Yəni hər iki halda da doğrudur. Sadəcə olaraq dəqiqələrin dəqiqliyini nəzərə alsaq bu şəkildədir. Saatların ümumi intervalına görə versək isə bu şəkildədir. 6-cı suala baxırıq. 2.4-də 1 saat ərzində qət olunan məsafə təxminən neçə kilometrdir? 2.4-də 1 saatı dəqiqəyə çeviririk və saatla. Yəni 2 saat olduğu kimi qalır 2 saat. 4.1 saat isə, yəni 1 saat 60 dəqiqədir. 60-ı 4-ə bölüb vurarıq 1-ə, alınacaq 15. Yəni 2 saat 15 dəqiqə. 2 saat 15 dəqiqəni yenə də qeyd etdiyim kimi üfüqi xətt üzərində təxminən hesablayırıq. 12:00-dan sonraki ilk dama ilə uyğun gəlir. Bu da təxminən olacaqdır 90 kilometrə yaxın. Yəni 90 kilometrə 90-85 kilometr arası təxminən bu şəkildə olacaqdır. Bunu da 85 kilometr götürə bilərik. Təxminən 85 kilometrə yaxın 12 idi, bu isə 15 dəqiqə 87 kimi, 87 və yaxud da 88 kilometr kimi təxminən götürə bilərik burada. Yəni təxminən 87-88 kilometr yol qət olunmuşdur. 7-ci tapşırığa baxırıq, 7-ci suala. 7-ci sualda isə hansı vaxt intervalında sürət daha çox olmuşdur? Bunu tapmaq üçün, yəni hər saatda yəni hansı saatda ən çox yol qət etmişdir? Yəni buna görə də biz bilərik ki, hansında sürəti daha çox olmuşdur. Yəni baxsaq diqqətlə görərik ki, 10-11 arası təxminən 62-63 kilometr yol getmişdir. 10:00-dan 11:00-a qədər 62-63 kilometrə qədər yol getmişdir. 11:00-dan deməli 11:00-dan deməli burada 11:00-dan 12:00-a qədər də təxminən 15 kilometrə qədər yol getmişdir. 12:00-dan da 13:00-a qədər 67-68 kilometrə qədər yol getmişdir. Bunu da 68 kimi qeyd edək. Bu şəkildə qeyd etsək, təxminə deyə bilərik ki, ən çox 3-cü saatda daha çox yol getmişdir. Bunları toplasaq cəmi 150 alına bilər, alına bilməz, dəqiq bilmirəm. Biz təxmini qiymətlər qeyd etdiyimiz üçün, yəni tam olaraq 150 alınmaya da bilər. Yəni ona uyğun deyə bilərik. 8-ci qrafikə aid daha 3 sual qeyd edin. Qrafikə aid daha 3 sual qeyd etsək, belə deyə bilərik ki, hansı 10:00-dan 11:00-a qədər neçə təxminən 10:00-dan 11:00 zaman intervalında təxminən neçə kilometr yol gedər? Burada da təxminən qeyd etdiyim kimi 62-63 kilometrə uyğun gəlir. Təxminən 62 kilometr kimi qeyd edə bilərik. Bunu yəni bu şəkildə. İkinci sualımız da ola bilər. Ən az hansı zaman intervalında yol getmişdir? Yəni hansı saatda? Ən az hansı saatda? Ən az hansı saatda yol gedər? Buradan da əvvəl qeyd etdiyim kimi 11:00 və 12:00 zaman intervalında ən az getdiyi yol olar. Və üçüncü sualımız isə bu olar ki, ikinci saat birinci saatdan təxminən nə qədər az yol getmiş olar? İkinci saat birinci saat
gittiği yoldan. Təxminən neçə kilometr azdır? Təxminən birincide 62 kilometr yol getmişik, ikincisi isə 15. Bunların fərqini taparıq. Demək, alınacaq 47. Təxminən 47 kilometr az yol gedər. Artıq 8-ci tamamladıq. 15-ci tapşırığa başlayırıq. 15-ci tapşırıqda da bu şəkildə. Cədvəldə Bakı şəhəri ilə dünyanın bir neçə şəhəri arasında vaxt fərqi verilmiş. Saat fərqini göstərən rəqəmin qarşısında plus işarəsi həmin şəhərdə yerli vaxtın Bakı vaxtından irəli, mənfi işarəsi isə geri olduğunu göstərir. Deməli, əvvəlcə təxmini olaraq bunu yazaq. Şəhərlər, saat fərqi. Burada da Bakı vaxtını, bunu biz qeyd edəcəyik. Bakı vaxtı. Və şəhərlər Qaraqan, bir saat. Yəni Qaraqan bir saat Bakı vaxtından irəlidir. Burada Qaraqanda saat 10 olanda demək ki bir saat irəli olmaq Bakı vaxtından. Bakıda saat 09:00-dursa Qaraqanda bundan bir saat irəli. Yəni deməli Samir işlədiyi şirkətin hər gün bu şəhərlərin ofislərini onların yerli vaxtı. Yəni onların yerli vaxtı ilə deməli bu şəhərlərin hər birində saat 10 olduğu halda deməli Bakının Bakı saatlarına görə həmin deməli Bakı saatlarını qeyd etməliyik. Ona uyğun qeyd etmək lazımdır. Sonra baxaq İstanbul. Deməli 2 saat geri. Yəni Bakı saatı ilə Bakı vaxtından 2 saat geri olduğu nəzərə alsaq 10:00-un üstünə 2 saat gəlsə olacaq 12:00. Yəni burada İstanbulda 10:00-dursa, Bakıdan 2 saat geridirsə, demək ki Bakı 12:00 olmalıdır. Tokyo burada olacaq müsbət 4, yəni ki Bakıdan 4 saat irəlidədir. Ondan çıxarıq 4, alınacaq 06:00. Yəni Tokyoda saat 10:00 olanda Bakıda 6:00 olacaqdır. London, Sydney. London 4 saat geridir. Sydney isə 5 saat irəlidir. Yenə də geridirsə saat Bakıda olacaq 14:00. Yəni Londonda 10:00 olanda Bakıda da 14:00 olacaq. Sydney'də 5 saat irəli olduğu nəzərə alsaq 10:00-dan da 5 saat çıxsaq alacaq 05:00. Yəni bu şəhərlərin hər birinin özünün 10:00-da olan vaxtına görə məlumat çatdırır və bu saatlara görə Bakıdakı dəyişən saatları hesablamış olduq. 16-cı tapşırığa baxırıq. 16-cı tapşırıqda Həsən hər 5 dəqiqədə 300 metr piyada yol gedir. Həsən saat 16:00-da 16:30-da evdən çıxdı və 17:05-də Bakı banka çatdı. Həsənin eyni sürətlə getdiyini qəbul etsək, onların evi ilə bank arasındakı məsafə təxminən nə qədərdir? Əvvəlcə baxaq görə 16:30-dan 17:05-ə qədər nə qədər vaxtdır? Bunun üçün 17:05-dən çıxarıq 16:30. Buradan tapmış olarıq ki, 35 dəqiqə. 35 dəqiqə Həsən yolda olubdur. Hər 5 dəqiqə. Deməli ki, 35 dəqiqənin içində neçə 5 dəqiqə var? Bunu tapaq. 35-i bölərik 5-ə. Alınacaq 7. Deməli 7 dəfə. Hər 5 dəqiqəyə 300 metr yol gedirsə, bunu 7 dəfə təkrarlamış olur. Yəni 7-ni də vurarıq 300-ə. Alınacaq 2100 metr. Yəni 2 kilometr 100 metr. Bu şəkildə.
Videolarımı bəyənirsinizsə, kanalıma abunə olmağı, videoları bəyənməyi unutmayın. Fikirlərinizi isə rəy bölməsində bildirə bilərsiniz.